Mübariz Mənsumov azad edildi. Xəbər verdiyimiz kimi bugün FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən Azərbaycanlı iş adamı Mübariz Mənsumovun məhkəməsi keçirilib. Şahidlər dindirilib, daha sonra Mənsumova söz verilib. O ifadəsində ona qarşı irəli sürülən ittihamlar qəbul etməyərək bəraətini istəyib. Stat: Nə FETÖ köpəklərinə bir qəpi verdim, nə də vermərəm. Tam əksinə. Yalnız dövlətimizə yardım etdim. Mən bəraət istəyirəm. Statın sonu. Mübariz Mənsumov ilk gündən ittihamları rədd edib və bu işin ona qarşı əvvəlcədən planlaşdırılmış qurğu olduğunu bildirib. İş adamı həbsdə olduğu müddətdə də dəfələrlə qeyd edib ki, onun FETÖ terror təşkilatı ilə heç vaxt əlaqəsi olmayıb. Mübariz Mənsumov onu da vurğulayıb ki, özü və rəhbərlik etdiyi palmalı şirkəti hər zaman Azərbaycanın və Türkiyənin dövlətçiliyini dəstəkləyib və dəstəkləyəcək. Hakimin qərarına əsasən Mübariz Mənsumov ev həbsi şərti ilə azadlığa buraxılıb. Mübariz Mənsumov azadlıqda! Mübariz Mənsumov azadlıqda! At öz yeri tutdu! Eşq olsun! Eşq olsun!